Azərbaycanlı böyrəyini 200 dollara satıb. Kenyanın Eldoret şəhərində yerləşən Medihel xəstəxanasında həyata keçirilən qalmaqallı qanunsuz orqan transplantasiyası əməliyyatında donorlar arasında Azərbaycan vətəndaşı da var. Rəsmi sənədlərdə əməliyyatların tamamilə təmənnasız, yəni güya pulsuz olduğu göstərilsə də 24 yaşlı gənc həmvətənlimiz Medilent agentliyindən 200 min dollar məbləğində pul alıb. Bədənində 2 orqanını dəyişdilər və bundan sonra ana oldu. Tibbdə ilk dəfə 42 yaşlı Rusiya sakini 3 kiloqram çəkisində 49 sm boyunda sağlam uşaq dünyaya gətirib. Orqan nəqlindən 5 il sonra həkimlər etiraz etsə də hamiləliyini dayandırmayıb və ana olmağı bacarıb. Hər gün belə maraqlı xəbərlər izləmək istəyirsinizsə, bu videonu bəyənin, abunə olun, daim bizi izləyin. Pəncərə qapını bağlı saxlayın. 43 meymun qaçıb. Rəsmilər Amerikanın Karolina ştatında əhaliyə bu çağırışla müraciət edib. Heyvanlar üzərində tədqiqat aparan laboratoriya zooparkdan 43 rhesus meymunu qaçıb. Görünür, meymunlar üsyan eləyib, onların üzərində tədqiqat aparmaqlarından beziblər. Energetik içkiləri reklam eləyən blogerlərin nəzərinə, indən belə bu içkilərin reklamlarına sağlamlığa zərərlidir yazılacaq. Rusiya qanunverici orqanlarında hazırda bu məsələ müzakirə eləyir. Ümid edirəm tezliklə bizim Milli Məclisdə də məhz bu məsələ gündəmdə olacaq. Sağlam xülasə. Qismət.